Əllamə Məhəmməd Təqi Məclisi bir nəfər yaxınlarından biri gəldi, dedi ki, qonşusundan gileyləndi. Dedi, mənim bir qonşum var. Daha günahların içində boğulur da. Çoxdur günahları və s. Biraz da biraz güclü insan idi, nüfuzlu insan idi. Dedi, bəs istəyirəm bir sən ona bir kəlmə deyəsən. Dedi, yaxşı bir məclis olsa mənə də çağır, onu da çağır. Dedi, bu da gəldi, o da gəldi. Belə sayğı da göstərməzmiş, ehtiram eləməzmiş din alimlərinə və s. Gəldilər, gəldi gördü bu alim də bunu da tanıyırdı adam, məşhur adamdır. Bu alimi görən kimi üzünü tutdu bu həmən bu şəxs, o günahkar. Dedi, bu siz alimlərin, ruhanilərin sözü nədir? Nə deyirsiniz? Yəni bu neçə vaxt danışırsınız da. Bu 40 ildir minbərdə söhbət edirsiniz. Bu cümlə bir dənə cümləyə yığın görüm nə deyirsiniz dərdiniz. Nə demək istəyirsiniz bu cəmaata? Deyir, o alim baxdı Əllamə dedi ki, birinci sən de görüm sənin sözün nədir? Ondan sonra mən deyərəm mənim sözüm nədir? Sənin qaydaların nədir? Bir qaydalarından birini mənə de görüm. Bu baxdı gördü, bu belə dedi, yaxşı dedi. Mənim bir neçə qaydam var, bir qaydam da budur. Nədir? Mənim bir qaydam budur ki, kimlənsə ki, duz çörək kəssəm, duz çörək kəsdiyim insanın haqqını həmişə əda eləyərəm. Tapdalamaram. Tapdalamaram. Bunu deyən kimi alim qayıtdı ki, neçə yaşın var? Dedi, 60. Nə üçün? Dedi kişi, 60 ildə Allahın duz çörəyini yiyirsən ha. Heç bir dəfə düşünmürsən ki, onun haqqını əda eləyim. Tutuldu. Tutuldu. Ya söz yoxdur. Söz olsa burada nəfsin sözüdür, Allah sözüdür, fitrət sözüdür. Burada da söz yoxdur, sən Allah. Qutar. Bir dəqiqə dayan. Dayandı. Kişi kimi belə dayandı, mərdi yana. Gözləri doldu. Gözləri doldu, çıxdı məclisdən. Çıxdı məclisdən, məclis bitdi. Sabahsın gəldi, o dostunu çağırdı. Dedi, o kimdir, o kişi ilə mənimlə görüşdü. Getdi onunla görüşdü. Dedi, mən yolundur tövbənin. Bu kişinin əlinə tövbə elədi. Gözləmə bir cümlə deyə belə, yəni çox eşitmişik də. O kişinin nəfəsinə bax. Titrətdi onu.